Bu il Zərdabda 3070 hektar sahədə pambıq əkilib. 18910 hektar taxıl sahələri 2,7 dəfə, bostan, tərəvəz və yonca 2 dəfə, həyatiyanı sahələr isə 2 dəfə olmaqla suvarılıb. Hazırda kənd təsərrüfatı bitkilərinin vegetasiya suvarması davam etdirilir. Fermerlər bu il sahələrdən bol məhsul gözləyir. Sahələrə verilən suyun bir hissəsi Kür çayından götürülməklə, nasus stansiyalar vasitəsilə 5-10 kilometr məsafədə beton və nov kanallar vasitəsilə əkin sahələrinə çatdırılır. Aqroparkın ərazisində xidmət edən 4 aqregatlı nasus stansiyadır. Hər bir nasus aqregatının gücü 800 kilovat olmaqla 3200 kilovat gücündədir. Təzyiqli boru xətti 15 kilometr məsafəyə, yəni durduğumuz yerdən 15 kilometr məsafədə və imlandan ərazidə aqroparkın sahəsində su ötürülür. Fasiləsiz su ilə təmin olunur, bütün su istifadəçilərinə, suyun verilməsinə hələlik çətinlik yaranmamışdır. Bura əkinə yararlı sahədir, hal-hazırda alaqdan təmizlənməkləri gedir. Çox yüksək məhsul gözləyirəm, 35-40 sentiner, bəlkə də bundan da yüksək məhsul gözləyirəm. Ötən il 30 hektar pambıq əymişdim, bu il artırmışam, 50 hektar əymişəm. Su ilə bağlı heç bir problemim yoxdur, vaxtı-vaxtında su ilə təmin edirlər. Ümumilikdə Zərdab Suvarma Sistemləri İdarəsi 44 min hektardan artıq əkin sahələrinin suvarılmasına xidmət edir. İdarə tərəfindən su təminatı məqsədi ilə 68 nasus stansiyası, 1257 kilometr suvarma kanallarının, o cümlədən 92,4 kilometr nov kanalların, onlar üzərindəki 600-dən artıq hidrotexniki qurğuların istismarı həyata keçirilir. Zərdab rayonunda su itkilərini minimuma endirmək, sudan istifadənin səmərəliliyini artırmaq üçün son illərdə 6,5 kilometr asma dəmir beton nov kanalları və 7,8 kilometr beton kanal əsaslı təmir edilib. Köhnəlmiş nasoslar müasir tipli daha məhsuldar nasoslarla əvəzlənib. Hazırda 6000 hektardan artıq əraziyə xidmət edən Məlik Mutlu torpaq məcralı kanalın beton üzlüyə alınması işləri davam etdirilir. Su təminatını yaxşılaşdırmaq məqsədilə ilin əvvəlindən suvarma kanallarında 130 kilometrdən artıq məsafədə lillən təmizləmə işləri aparılmış. 7 kilometrə yaxın yeni torpaq kanallar sahələrə çəkilmiş. 14 ədəd nasos stansiya, 2 ədəd elektrik mühərriki və 1 ədəd dizel mühərriki təmir edilmişdir. Eyni zamanda dəmir beton nov kanallarında və beton üzvü kanallarda cari təmir işləri həyata keçirilmiş. Suvarma mövsümünə hazırlıqla əlaqədar bütün qurğular saz vəziyyətə gətirilmişdir.